müsbət danış, müsbət. Onlar ki, müsbət danışırlar, həməşə enerji müsbət verirlər. Qəm qüsso gedib orada-burada deməsin. Mən döhtür deyərəm ki, sənə dərman eləyəm. Valla qıçım ağrıyır, başım ağrıyır, qolum ağrıyır. Hatta məndə hal var səndən danışam. Bitkə mərisdən düşübsən mənim gözümün qabağına. Atçadan sonra məni də elə xarab yer alma kimi mənim də övümü yıxacaqsan, o qədər deyəcəksən. O tərəf o qədər dedi, dədəsinə çöldə qorxuram. Dedi, dədə nəydən qorxsan, həmən burdayam. Dedi, dədə qorxuram. Dedi, ki, o qədər o qədər deyəcək, mən də qorxacaqam. Müsbət danış mənim dədəm. Müsbət danış. Nəyə bizi qorxudursan axı? Heç doları valla biz görməmişik, o dolardan xuxan kimi biz də qorxuruq. Hədə doları çıxadana lənət ol deyənlə lənət, mən doları nə tanıyıram? Fikrimiz, həmmimiz, qəmmimiz, nə namaz, nə Allah, nə Peyqəmbər, iki dənə hədisimiz var. Sikcə neçədir, dolar neçədir? Heç alıb satanı da dəyir ya, yoxumuzdur ki. Ciblərimiz itülüyür. Abi valla bizim kullu gülləliyəcən bir sikcəlik pulumuz yoxdur. Amma 24 saat biz sikkədən, ha sikkə neçə olub? Saadət abadda neçədir metri? Hələ sənlə buranı abadda, qalq o qalsın ora yerində. Sən ora ilə işin olmaz, elə buranı abadda. Sən otduğun yerdən yəli yol, sən istəmir dünyanın başına nəzər verəsən. İstəyir hər yerdə ola da, ay başına döndüyüm, istəyir fəqət hər yeri müdiriyyət eləyə. Müsbət danış, müsbət. Mütəəssifanə, müsbət nigəriyyət cəmiyyəmizdə təbdil olub bir dənə fərhəngi mənfi nigəriyyə. Bax, elə sən 1000 otobusa, tamam mənfi. 1000 metrova, tamam mənfi. Get Hüseyniyyə, tamam mənfi. Yedilər, çatdılar, apardılar. Ay olan deyir, Siddiqi də apardı ağlaya-ağlaya. Sənin pulu aparıb, sizdən bir şey aparıb. Hovuzə idi bir dənə, hovuzə. Elə bu Məscid Əmirəl-Mömini kırıxıb vırıb la mənim adıma. Da mən ki, buranı çatıb öz kürəyəmə paranmaram. Bıra becan ki, məsələn, mil dövlətin adını olaydı. Hamı, məsələn, örcanlıların vırıb la bir dənə mənim adıma. Mən də ki, buranı sata bilmərəm. Bura məsciddir. Cəmat ondan bir ələm şəncə qozuyub la. Mallalar. Ötürəsən bizim mallalar üzlə oradan pis yol gedərlər ha. Pis çapıb apararlar. Onu olub la müntəqid. Sənin hələ bir istəyir, öz baraları yığışdıra. Sən hələ otu yerində, hələ Siddiqi bir dərsə deməyə düz ola, bir dərsə kişayət düz ola. O nə qədər ölə məndən çox Allahı tanıyır. O nə qədər başına daşıca məndən 1000 pay çox tanıyır. Hə, axər ömründə bu işi görməz. Əvvəlində əgər istəsəydi, görərdi. Gəlib axər ömründə başı cora titirir, gələ axirətin otduyor. Şayət də düz deyirdi. Amma bax, bura bizim nə qədər onun orada nə qədər mənfi fikri elədi. Otduq dedi, baba, ələmul huda belə oldu, nəyəm, cənnəti belə oldu. Hər kəs müsbət hərəkət eləyib, onun vıranı çox olub, sancanı çox olub. Bunu diqqət elə. Cənnətidən çox qocalarımız vardır, amma heç bir oğullara coş düzətməzlər. Çün cənnəti qoymur, bir də tülkü başın sala, o axurdan yiyət, çırpır ağzının üstünə kəsir onan, ona görə əx olub.